Bu tarixi zəfər ölkəmizdə bütün sahələrdə böyük dönüş yaratdı. İllərin həsrəti sevinclə əvəzləndi və bu, Azərbaycan ədəbiyyatına, mədəniyyətinə də sirayət etməyə başladı. Artıq 2 ildir ki, ölkəmizdə keçirilən 4.4 Qısa Tamaşalar Festivalının mövzusu məhz bu tarixi zəfəri əhatə edir. İlk festivalda təqdim olunan monotamaşalar Azərbaycanın zəfər tarixinə, bu ilki tədbirin mövzusu isə Şah ilinə həsr edilmişdi. Festival çərçivəsində əvvəldən elan olunmuş müsabiqədə seçilən gənc yazıçıların qoyulan mövzu ilə bağlı əsərləri səhnələşdirilir. Bununla da gənc qələm sahiblərinə bir növ öz istedadlarını göstərməyə imkan yaradılır. Elə festivalın əsas məqsədi də teatr sənətinə yeni nəfəs bəxş etməkdir. Bu həm gənc aktyor və aktrisaların fəaliyyətinə, həm də gənc qələm sahiblərinin üzə çıxmasında, onların cəmiyyətə təqdim olunmasında böyük əhəmiyyətə malikdir. Belə kütləvi tədbirlərin təşkili isə əslində son illər teatr sahəsində yeniliklərin tətbiqinə olan zərurətdən irəli gəlir. Çünki pandemiya bütün sahələrə olduğu kimi teatr sənətinə də təsirsiz ötüşməyib və bu addımların atılması yaranan durğunluğu aradan qaldırır. Eyni zamanda tamaşaçı auditoriyasını yenidən qazanmağa xidmət edir. Görünən odur ki, festival qarşısına qoyduğu məqsədə nail olmaq istiqamətində uğurla irəliləyir. Çünki həm müsabiqədə iştirak etmək istəyən gənc qələm sahiblərinin sayı ilbəil artır, həm də tamaşalar maraqla qarşılanır. Bir sözlə, festival ölkədə kifayət qədər böyük səs-küyə və marağa səbəb olub. Bunun əyani sübutunu isə əməkdaşlarımızın hazırladığı video materialdan görəcəyik. Gəlin birlikdə baxaq. 4.4 Qısa Tamaşalar Festivalı artıq 2 il idi ki, ölkəmizdə keçirilirdi. Festival çərçivəsində müxtəlif tamaşalar bir platformada nümayiş olundu. Teatr bayramının əsas məqsədi bir-birindən maraqlı səhnə əsərlərini bir məkanda cəmləmək idi. Əlbəttə, pandemiyadan sonra teatra yeni nəfəs vermək də festivalın ali məqsədləri arasındaydı. Şuşa ilinə ithaf olunan festival 5 gün davam elədi. Tamaşaların nümayişi ilə yanaşı trening, seminar və panel müzakirələr təşkil olundu. Əlbəttə, bu işdə də əsas məqsəd teatrın təbliğinə və inkişafına xidmət etmək idi. Bu dəfəki festival həm də dünyanın müxtəlif ölkələrindən olan mütəxəssislərin iştirakı ilə də yadda qaldı. Tamaşalara baxdıq, tamaşalar yaxşı ola biləcək tamaşalar desək. Bugün bayram gündür, mən başqa söz işlətməyim və doğrudan da çox gözəl də tamaşalar vardı. Çox möhtəşəm, beynəlxalq səviyyədə olan aktor işləri də vardı, beynəlxalq səviyyədə olan tamaşalar da var, tamaşa vardı. Festival üçün Təşkilat Komitəsinə göndərilən 20-dən artıq tamaşadan 12-si müsabiqə proqramına daxil edildi. Bu tamaşaların 5-i Bakıda, 5-i rayonlarda fəaliyyət göstərən dövlət teatrlarının, 2-si isə müstəqil teatrların payına düşdü. Müsabiqədən kənar 6 tamaşada nümayiş olundu. Və günlərdən noyabrın 30-u. 5 günlük 4.4 Qısa Tamaşalar Festivalı öz işinə yekun vurur. Festivalın açılışı qədər bağlanışı da dəbdəbəli və səsküylü idi. Mərasimdə tanınmış teatr xadimləri, Azərbaycanın görkəmli rejissorları, aktyorları, tənqidçiləri, eləcə də sənət karyerasına yeni başlayan gənclər bir yerə gəldi. Şən melodiyaları ifa edən musiqiçilər festivala xoş əhval-ruhiyyə bəxş etdi. Tədbirin rəsmi hissəsində çıxış edən Mədəniyyət Naziri Anar Kərimov festivalın zəngin proqramından danışdı. Regionlarda teatr sənətini inkişaf etdirmək, gənc teatr xadimlərinə dəstək göstərməyin bu kütləvi tədbirin qayələrindən biri olduğunu dedi. Festivalın münsiflər heyətinin sədri, əməkdar incəsənət xadimi, Profesor İsrafil İsrafilov isə layihə çərçivəsində 18 tamaşanın nümayiş olduğunu bildirdi. Festival 4.4 amacı və məqsədi amalınla ortaya gələn bir festival idi və bu dəfə keçən ilə nisbətən daha geniş, daha azad mövzular var idi və bu çərçivə yox idi. Amma bəlkə də qanuna uyğun oldu ki, əslində ilə ən gözəl tamaşalar məhz bu məqsədlə bizim Şuşa zəfərimiz və 4.4 festivalının əsas mövzusuna xidmət edən tamaşalar oldu. Bu tədbir həm də ən yaxşıların mükafatlandırılması ilə yadda qaldı. Müxtəlif nominasiyalar üzrə qaliblər bəlli oldu. Müstəqil xarici teatr şünasların qərarı ilə müsabiqədən kənar proqramın ən yaxşı tamaşası nominasiyası üzrə mükafat rejissor İradə Gözalovaya təqdim edildi. Ən yaxşı qadın rolu nominasiyasının qalibi isə Gənc Tamaşaçılar Teatrının aktrisası Zemfira Əbdülsəmədova oldu. Aktrisa İnanıram Mono tamaşasında yaratdığı ana roluna görə fərqləndi.
Mən təşkilatçılara, münsiflər heyətinə, Gənc Tamaşaçılar Teatrının rəhbərliyi başda olmanı bütün kollektivə minnətdarlığımı bildirirəm. Nə yaxşı ki, o teatr var, nə yaxşı ki, mən o teatrda işləyirəm, nə yaxşı ki, Elşad müəllimlə biz işbirliyimiz oldu. Yazıcı dramaturq Ülviyə Heydərovanın İnanıram tamaşası festivalda ikinci yerin sahibi oldu. Müəllif olaraq mənim üçün doğrudan da böyük qürur verici hissi ki, 4x4 qısa tamaşalar festivalında biz iştirak elədik, müsabiqə proqramına qatıldıq və doğrudan da mən inanırdım buna və inandığıma görə də əsəri ilk dəfə Zinfirə xanıma təqdim eləmişdi. O da öz növbəsində Elşad bəyə təqdim elədi və nəticə oldu ki, biz bu cür belə bir gözəl bir festivalın nüfuzlu bir festivalda ikinci yerə qalib gəldi. Bütün festivallar yaradıcı insanlar üçün bir bayramdır. Bu 5 gün ərzində bir çox teatrlarla, yeni simalarla tanış olmaq və tamaşa ilə bağlı bunu deyə bilərəm ki, bu elə bir mövzudur ki, elə bir tamaşaçı yoxdur ki, ona bu mövzu toxunmasın. Gəncə Dövlət Kukla Teatrının aktrisası Zülfiyə Əliyeva Qərlərinin Çamadanı tamaşasında yaratdığı obraza görə münsiflərin simpatiyası nominasiyası üzrə mükafatlandırıldı. İkinci 4.4 Qısa Tamaşalar Festivalında birinci yerin qalibi isə Nikolay Gogolin Şinil əsəri əsasında hazırlanan tamaşaya görə Azərbaycan Dövlət Pantomima Teatrı oldu. Tamaşanın rejissoru Ceyhun Dadaşov həmçinin gənc teatr mütəxəssislərinin mükafatına da layiq görüldü. Təəssüratlar yüksək, sevinç, bayram, yəni başqa nə deyə bilərik ki, həmişə pozitiv köklənmişik ki, ən yaxşısına çataq və ümidimiz, inanımız doğrultdu bizi, çata bildi və çox sevindirici haldır ki, jürinin, hətta gənclərin də belə deyək, sevgisini qazana bilmişik. Yazıcı dramaturq Xəqani Əliyevin əsəri əsasında səhnə teatrında rejissor Namiq Ağayevin quruluş verdiyi Qurd Əfsanəsi tamaşası festivalda üçüncü yerin sahibi oldu. Çox gözəl, çox xoş, ilham verici. Elə bil ki, mən hərdən bir həm film istehsalatı ilə məşğul idim, həm bizim Doğma Mədəniyyət kanalının əməkdaşı idim, həm də səhnə teatrının. Amma hərdən bir son zamanlar tamaşa qoyurdumsa, indi hər an, hər vaxt tamaşa qoymaq əzmi tapmışam özümdə. Hamısı da bu festivalın yaratdığı atmosferdir. Qaliblərin mükafatları Azərbaycanın xalq artisti Profesor Cahangir Novruzov, əməkdar incəsənət xadimləri, rejissor Mehriban Ələkbərzadə, Akademik Musiqili Teatrın direktoru Əli Qismət Lalayev, Profesor Aydın Talıbzadə, yazıcı dramaturq Əli Əmirli, Mədəniyyət Nazirliyinin incəsənət və qeyri-maddi mədəni irs şöbəsinin müdiri Fərəh Acalova təqdim etdi. Ölkədə reallaşan mədəniyyət hadisəsi də beləcə yekunlaşdı. Əfsanə Mehdiyeva, Həftənin yekunu üçün.